Şamaxı şəhərindəki Şəhidlər xiyabanını köçürüb yerində otel tikdirmək istəyirlər. Bu inanılmaz məsələ ilə bağlı müstəqil jurnalist Laçın Məmişov reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda mətbuat konfransı keçirib. O qeyd edib ki, xiyaban 5 ildir hasara alınıb. Hətta ziyarət günləri belə açılmır. Sakinlər şəhid olan övladlarını min bir əziyyət bahasına ziyarət edə bilirlər. Şəhidlər xiyabanının niyə hasara alınması barədə suala Şamaxı rayon icra hakimiyyətindən həmin ərazidə torpaq sürüşməsi olması kimi əsassız cavab verilib. Sakinlərin, şəhid ailələrinin müraciətlərinə baxmayaraq Şamaxıdan deputat seçilmiş Elxan Süleymanov bu məsələyə maraq belə göstərməyib. Rayon icra başçısının şəhid ailələrini yığaraq qəbirlərin köçürülməsi haqda təklifləri dəfələrlə etiraz və müqavimətlə qarşılanıb. Bəzi ailələr icra başçısına kəskin cavab da veriblər. Qəti etiraz edən şəhid ailələrinin üzvləri polislə qorxudulur, müxtəlif vasitələrlə susmağa məcbur edilir. Belə bir şəraitdə bu duruma son qoymaq üçün məsələni ictimailəşdirməyə qərarı aldıq. Yalnız ictimai qınaq və vətəndaş fəallığı bu biabırçılığın önünü kəsə bilər, deyə Laçın Məmişov mətbuat konfransı keçirməsinin mahiyyətinə aydınlıq gətirib. Amma rayon icra başçısının müavini Ağa Mustafa Vahidov Laçın Məmişovla telefon danışığında həmin ərazidə otel tikilməsi kimi niyyətin olduğunu deyir. Otelin yeri verilib 5 il, 6 il bundan qabaq, onun sotuna can, nə bilim mən, qramına can, etrəsinə can ölçülüb verilib onlara. Oranın şeyi də, layihəsi də hazırdır. İmtihası niyə görə sual verə bilərsən ki, başlamırdı o. Onun üstündən yüksək gərginlik xətlər keçir. 35 minlindən keçir. Sən təşkilat bizə deyib ki, bu gərginlik xəttini buradan yerini dəyişin, biz başlayaq. O da böyük vəsait tələb elədiyinə görə, biz o xətləri oradan çıxarda bilmirik. Ona görə də o otelin dikincisi. Otel deyəndə bilirsən ona kompleksin davamı olurdu o, idman kompleksin davamı kimi. Ha, idman kompleksinin davamı kimi, aydındır. Çox gözəl bir şey diyor, Şamaxı şəhərin girişində. Yəni, misli olmayan bir şeydir. O olandan sonra komersik bir obyekt deyil, bir şey deyil. O kompleksə qatılacaq. Bizim idman kompleksin şey tikməyib, nədə onun adı? Deyəcəm adını da hansı təşkilat için. Qəbələdəki təşkilat, deyə adını deyəcəm. Cilan. İndi onlar demək bu tərəfdə... Cilan deyirsiniz? Cilan. Onlar demək burada şəlalə deyil, belə süni şəlalə deyil. Mərtəbəli oteldir, qəsdəsi gələn, idman kompleksində gəlib iştirak edən idmançılar üçün nəzərdə tutulan şey diyor. O olanda nəyifisdir ki, Şamaxının girişi gözəlləşir. O demək Sərəncam... Sərəncam ona 5 il bundan əvvəl verilib da onun layihəsi. Sərəncam yox, onu biz yalnız bəyələr istəyirik gəlsin, dikilsin. İmkası o dikən təşkilat deyir ki, o işığı götürün oradan gələydi. İşığı da götürə bilmirik. 35 bin deyil. Laçın Məmişov deyib ki, həmin ərazidə elektrik xətləri keçmir. Sadəcə, əhalinin reaksiyasının necə olacağını proqnozlaşdıra bilməyən icra hakimiyyəti bu addımı atmağa cəsarət etmir. Tədbirə qatılan ictimaiyyət fəalları məsələnin həlli üçün parlamentə, dövlət başçısına, müharibə veteranları birliklərinə, müdafiə nazirliyinə müraciət ünvanlamağa təklif ediblər. Medianın bu məsələni diqqətdə saxlamasının vacibliyini vurğulayıblar. Eyni zamanda Şəhidlər Xiyabanı ərazisinin özəl şirkətə satılmasına imza atan məmurların cəzalandırılmasını tələb edilib. Media təmsilçilərindən ibarət qrup baş verənlərə aydınlıq gətirilməsi üçün Şamaxıya səfər etmələri təklifi səslənib. Qeyd edək ki, Şamaxıda Şəhidlər Xiyabanı 1992-ci ildə salınıb. 2 hektara yaxın ərazisi var. Xiyabanda 24 şəhid dəfn edilib.